Koronavirus infeksiyası ilə mübarizə sahəsində alış-veriş mərkəzlərinin fəaliyyətinə martın 14-dən etibarən ölkə ərazisində bəzi sosial məhdudlaşdırıcı tədbirlərin tətbiqi nəzərdə tutulub. Bu istiqamətdə müvafiq dövlət strukturları arasında aparılmış müzakirələr əsasında koronavirus infeksiyası ilə mübarizə çərçivəsində alış-veriş mərkəzlərinin fəaliyyətini tənzimləyən bir sıra qaydalar müəyyən olunub. Bakının ən böyük ticarət mərkəzlərindən biri olan Gənclik Mallın giriş hissəsində daxil olanların hərarətini yoxlanması məqsədi ilə hərarət ölçmə qurğuları hələ də quraşdırılmamışdı və dezinfeksiya üçün spirt qoyulsa da bununla bağlı mola daxil olan insanlar məlumatlandırılmırdı. Yoxlama yoxdur. Hərarət ölçən. Tətbiq olunan qaydalardan 2 gün keçməsinə baxmayaraq, bir sıra iaşə obyektlərində, eləcə də paltar mağazalarında tələb olunan qaydalara riayət olunmadığını müşahidə etdik. Siz niyə maska taxmırsınız? Sizə maska verilmir. Niyə bəs? Niyə tələb eləmirsiniz? Çünki insanlarla təmasda olursunuz. Veriləcəyimi ümumiyyətlə? Bilinmir. Siz maska taxmırsınız? Xan, sizdə maska taxmaq istəyə bağlıdır. Belə məcbur eləmirlər. Molun məlumat şöbəsinin əməkdaşı isə deyir ki, mol tərəfindən hər bir mağazaya lazımi tədbirlərin görülməsi ilə bağlı əvvəlcədən xəbərdarlıq edilib. Şöbə əməkdaşı qeyd edir ki, hər bir mağaza ayrıca şirkətə bağlıdır. Həmin şirkətlər mağazaları qoruyucu maska və spirtlərlə təmin etməlidir. Mağazanın əməl eləmədiyi təqdirdə, yəni bu dünən danışılmış məsələdir ki, hansı ki, hansı mağaza əməl eləmədiyi təqdirdə ondan yəni müdiriyyət tərəfindən başqa tədbirlər görülür. Metr ölçmə falan. Metr ölçmə, yəni bu məsələ 2 gündür ki, bu qədər yüksək səviyyədədir və 6 bazar olduğu üçün bu məsələyə baxa bilinmir. Çünki korkaq işləmir. Ofisdə heç kim yoxdur. Biz müəyyən məsələləri ofislə danışmalıyıq və qərar alırız. O aparat getirmək üçün ofis okey verməlidir, ofis təşkil eləməlidir. Alış-veriş mərkəzlərində mütəmadi gigiyena qaydaları ilə bağlı səsli anonsların verilməsi tələb olunsa da, ticarət mərkəzində bununla bağlı heç bir səsli anonsun oxunmasına rast gəlmədik.